Bismillah. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Sual. Bir kadın keser ameliyatıyla dünyaya uşaq getirip ve hekimler 2 il uşaq kalmasına izin vermirler. Lakin yine hamilədir ve uşağı götürdürmek istemir. Lakin hekimler kesin karar verirse ne etmelidir? Birinci, qeyd edim ki, həkimlər dedikdə insaflı, Allahdan qorxan həkimlərin rəyini nəzər almaq lazımdır. Çünki Allah qorxusu olmayan və yaxud da Allah qorxusu zəif olan asi həkimlərə gəlincə, onlar üçün nəinki zərurət halında, adi hallarda da yəni abort əməliyyatı, yəni uşağın götürülməsi çox asan bir hökmdür. Lakin bu canlı bir insana qəsd olduğu üçün, yəni bunu yalnız Allahdan qorxan, təqvalı həkimlərin hökmü ilə, yəni o halda ki, artıq başqa çıxış yolu yoxdur, o halda baxmaq olar hələ məsələyə. Ona görə nəsihət edərdim ki, yəni tanıdığınız təqvalı insanların, həkimlərin yanına gedəsiz, onların məsləhətinə uyğun, sonra cavab deyirlər inşallah. Həmçinin sualda soruşulur, məsciddə cəmaatla namaz qılınan zaman amin əvəzinə amin Rabbil Ələmin deyilir. Buna sünnədə dəlil varmı? Bildiyimə görə yox. Bildiyimə görə bunun dəlili yoxdur. Sualda soruşdur. Əqiq kəsildiyi zaman onu yalnız kasıblarımı paylamaq lazımdır? Yoxsa imkanlı varlı qonşularla paylamaq olarmı? Əlbəttə, hər bir kəsə İmkandan asılı olmayaraq, hər bir qonşuya, qohuma və s. paylamaq olar və daha uyğundur. Onları vermək daha uyğundur. Həm dəvət baxımından, həm qonşuluq, qohumluq əlaqələrini saxlamaq baxımından daha uyğundur. Yəni, yalnız kasıblara deyil, hər kəsə paylamaq. Sual. Android proqramında Hayday oyunu var. Hansı ki, bu oyunda donuz və s. heyvanlar yetişdirilir. Və sonra satışı olur və s. Həmçinin buna bənzər başqa oyunlar da var, hansı ki insanı çox cəlb edir. Bunu oynamaq olarmı? Birinci qeyd etmək lazımdır ki, bu dünyanı oyun-oyuncaqla keçirmək olmaz. Ümumiyyətlə, insan hətta haram olmayan oyunlardan belə çəkinməlidir, mümkün qədər. Və insanın vaxtı belə boş-boş şeylərə keçməməlidir. Sələflərimiz deyərdilər ki, əgər bizim imkanımız olsaydı, kafirlərin vaxtını pulla satın alıb Allah yolunda sərf edərdik. Lakin bugün hansı gündür ki, biz kafirlərin arzına düşüb oynayırıq. Kafirlərin bizim üçün qurduğu tələyə özümüz könüllücə giririk. Təsadüfən və s. yox, könüllü şəkildə onların arxasında gedir. Və bu barədə hədis də var, Peyğəmbər (s.ə.s.) buyurur ki, siz hətta onların ardını düşəcəksiniz. Hətta bir qurd yuvasına, yəni bir həşərat yuvasına girsələr, onun ardınca belə girəcəksiniz. Soruşlar ki, ya Rasulullah, kimdir onlar? Yahudi və xristiyanlar mı? Peyğəmbər (s.ə.s.) buyurur ki, Yahudi və xristiyanlar olmasa, bəs kim olar? Yəni, bugün müsəlmanlar yahudilərin, xristiyanların arxasını düşüb, hətta onlar bir hörümçəyin və yaxud da bir həşəratın yuvasına girsə, onun arxasında belə girməyə hazırdırlar. Təkcə oyun deyil, oyunlarında, giyimlərində, saç düzümlərində, hərəkətlərində, hər bir şeyində, deməyində, gülməyində, yeməyində, hər bir şeyində bugünkü müsəlmanlar kafirləri təqlid edir və Peyğəmbər (s.ə.s.) buyurur ki, kim özünü bir qövmə bənzədərsə, o da onlardandır. Allah qorusun. Bu birinci bütün oyunlara aiddir. Lakin o ki, qaldı qeyd etdiyimiz bu oyun və buna bənzər oyunlar ki, bunlar ümumiyyətlə olmaz. Bu insanın əxlaqın tərbiyəsini pozur. Bu insanın özünün xəbəri olmadan insani keyfiyyətlərini əlindən alır. Və həmçinin qeyd edeyim ki, xüsusən də əgər oyun çox olarsa, qeyd etdiyiniz kimi saatlarla, 10 saatlarla haramdır. Açıq aydın haramdır. Oyunun hansı növündən, yəni icazəli və yaxud da haram növündən asılı olmayaq haramdır. Çünki insan vaxtını Allah yolunda sərf etməli, vaxtına israf etməməlidir. Hədisdə Allah Rasulu sallallahu aleyhi və alə əlihi və səlləm buyurur, iki şey var ki, əksər insanlar aldanırlar, boş vaxt
və sağlamlıq. İnsan boş vaxtını hədər etməməlidir, israf etməməlidir. Allah Subhanahu Quranda buyurur, həqiqətən Allah israf edənləri sevmir. Həmçinin sualda soruşulur, bir çoxlarımız yeni hidayət olunmuşuq və ətrafımızda, qohum əqrabalarda, xüsusən valideynlərimizdən doğru olmayan əqidələrdə olan insanlar var. Biz onları dəvət etdiyimiz zaman bəzən onlar dəvətə icabət etmədiyi halda ümitsizlik olunur. Sual verilir ki, biz onları dəvətdə davamlı, israrlı olmalıyıqmı, yoxsa müəyyən bir müddətdən sonra onları tərk edib başqalarının dəvətinə mi keçməliyik? Əlbəttə, insan davamlı olaraq hətta son ana, son günə qədər dəvətdə olmalıdır. Lakin gözəl şəkildə, hikmətlə, gözəl danışıq üslubu ilə, həmçinin elmlə, necə ki, Allah Subhanahu bu barədə Quranda buyurur, Rəbbinin yoluna elmlə və hikmətlə dəvət et. Yəni, insan gözəl danışıq üslubu, hikmətli danışığı ilə, həmçinin danışdığı məsələni bilərək danışmalıdır. İnşallah, Allah Subhanahu müvəffəq edər. Necə ki, Allah Rəsulu, ona Allahın salavatı və salamı olsun, əmisini hətta ölüm yatağında belə haqqa dəvət edirdi. Hərçən ki, əmisi İslamı qəbul etmədi və kafir kimi öldü, lakin Peyğəmbər sallallahu aleyhi ve sellem Allahdan ümidini kəsməyərək davamlı olaraq onu dəvət edirdi və bütün kafirləri. Və ona görə hər bir kəs həm kafirlərin, həm cahil insanların hansı ki İslama iddia edirlər və inşallah ki müsəlmandırlar, onların dəvətində yəni gərək israrlı olsun, davamlı olsun, gözəl yollar axtarsın onların dəvət üçün gözəl məqamlar, gözəl məkan və s. hikmətli, gözəl danışıqla dəvət etsinlər və heç vaxtı bu işdə yorulmasınlar və heç vaxtı Allahdan ümid kəsilməz. Həmçinin sualda soruşulur, üç qız böyüdüb, salih böyüdüb ərə verən və yaxud da həmçinin başqa rivayətlərdə iki qız salih böyüdüb ərə verən cənnətlikdir, bu hədisi mənası nədir? Təbii ki, övladların tərbiyəsi çox önəmlidir. Xüsusən də qız uşaqlarının tərbiyəsi çox önəmlidir. Çünki qız uşağı ərə gedəndə başqasının ailəsinə düşür. Əgər təqvalı, imanlı bir qız böyüdülmüşsə, o zaman öz düşdüyü ailəsində xoşbəxt edir, rahat edir. Öz ailəsinə bağlı, ərini sevən bir qadın olur. Və buna görə, yəni, gələcəkdə də həmin valideyn üçün böyük savablar, əcirlər qurulur. Və həmçinin əksər insanlarda cahillik xasiyyətləri var. Oğlan uşağına böyük diqqət ayırırlar. Oğlan uşağını çox sevirlər, onun üçün xüsusi şərait yaradırlar. Lakin qız uşaqlarına daha yəni, etinasız yanaşırlar. İslam şəriəti isə bunun əksini buyurub. Əksinə qız uşaqlarını gözəl şəkildə tərbiyə edən, gözəl şəkildə İslami yönümdə böyüdən, hətta ki, ərə verənə qədər Allah subhanətələ bunun müqabil olaraq 3 və yaxud da 2 qız böyüdən belə valideynlərə cənnəti vəd verib. Həmçinin sualda soruşulur, Allah subhanətələnin ad və sifətlərində təvil etmək caizdirmi? Yəni, bu sual sanki içində elə cavabı da var. Əlbəttə yox. Əlbəttə haramdır. Ad və sifətlər tövhidinin etiqad olunma forması biz Allah subhanahu taalanın Qurani Kərimdə və həmçinin Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin sünnəsində buyurduğu bütün ad və sifətlərini inkar etmədən, təvil etmədən, yəni başqa mənayı yozmadan, məxluqatlara, həmçinin məxluqatı onlara bənzətmədən və həmçinin keyfiyyətinə varmadan, necəliyini axtarmadan qəbul etmək. Ad və sifətlər tövhidi bu dörd şərt çərçivəsində Quran və sünnədə varid olmuş Allah Tealanın ad və sifətlərini qəbul etməkdir. Əgər kim təvil edər, başqa mənayı yozarsa, sanki Allah Taala nazil etdiyi kitab və həmçinin Peyğəmbər Əsəmin danışdığı dil
Ərəb dilində deyil və onlar Ərəb dilini və onlardan öyrənən səhabələr Ərəb dilini gözəl bilməmişlər və bugün kimsə gətirib ortaya təzə bir məna qoyur. Lakin Allah-Tala Quranda buyurduğunu ən gözəl şəkildə başa düşən Peyğəmbərimiz ona Allahın salavatı salamı olsun. Və o səhabələr necə öyrətdisə, necə başa düşüldüsə, o cürə başa düşmək və başa düşmək lazımdır və başqa mənaya yozmaq haramdır. Həmçinin sualda soruşulur, cənnət və cəhənnəm əbədidirmi? Əgər əbədidirsə, o halda Allah Subhanahu Taala'nın Əl-Əxir adının mənasına zidd deyilmi? Əlbəttə, cənnət və cəhənnəm əbədidir və bu barədə Quranda açıq aydın ayələr var. Necə ki, cənnət əhli cənnətdə sonsuz olaraq, əbədi olaraq yaşayacaqlar və həmçinin kafirlər cəhənnəmdə əbədi olaraq qalacaqlar. Lakin Allah Subhanahu Taala'nın Əl-Əxir adı ilə ziddiyyət təşkil etməsinə gəlincə, heç də ziddiyyət təşkil etmir. Əgər ziddiyyət təşkil etsəydi, Quranda bu qədər, yəni cənnət və cəhənnəmin əbədi olacağı barəsində ayələr olmazdı. Və Allah Taala'nın adının Əl-Əxir, yəni sonuncu, sonuç olmasının mənası cənnət və cəhənnəmin əbədi olmasına heç bir ziddiyyət təşkil etmir. Allah Subhanahu Taala əzəli və əbədidir və eyni vaxtda cənnət və cəhənnəm əbədidir. Əzəli deyil, lakin əbədidir. Həmçinin sualda soruşulur, bir qadının əri namaz qılır, lakin öz həyat yoldaşına deyir ki, dini işlərdə çox dərinə getmə, ad günü, toy və s. bu kimi məsələlərdə razılaşmır. Bu bacı nə etməlidir? Birinci, həmin ərə, həmin kişiyə tövsiyə edərdim ki, Allahdan qorxsun. Özü Allaha itaətli olsun və Allaha itaətli olan ailəsini haqdan yayındırmasın. Dində heç bir şey dərinə getmək deyil. Əksinə dinimiz orta dindir, ədalətli dindir. Kim əgər bu haqqı verməzsə, onlar dayazda qalanlardır. Onlar Allah Təalanın haqqını verməyənlərdir. Və dərinə getmək, xuluv etmək şəriətimizin buyurduğundan daha artığını etmək, daha kəskin şəkildə etməkdir. Lakin şəriətimizin buyurduğu ən ədalətli, ən orta yol olanıdır. Və həmin qadına tövsiyə edərdim ki, Allahdan qorxsun və ərinə haqqa dəvət etsin, Allaha itaətə dəvət etsin və heç vaxtı asilik işlərində ərinə itaət etməsin və həmçinin heç bir kəsə, çünki hədisdə Allah Rasulu sallallahu aleyhi və aleyhi və səlləm buyurur, Allaha asi olan işlərdə məxluqata itaət olunmaz. Heç bir kəsə, istər ər olsun, istər kimsə olsun, heç bir kəsə Allaha asi işlərdə itaət olunmaz. Yalnız ikrah altında zərurət halından başqa, yəni ölüm təhlükəsi və s. olarsa, bu hal istisna olmaqla, zərurət hal istisna olmaqla heç bir zaman Allaha asi işlərdə heç bir məxluqata itaət olunmaz. Sual: Bəzi qardaşlar məğrib namazını, yəni axşam namazını vaxtının işə namazına qədər olduğunu zənn edirlər və bu səbəbdən məğrib namazını gecikdirirlər. Hətta hava qaralmış olana qədər, hava qaralana qədər. Əslində bu doğrudur. Məğrib namazının vaxtı işa namazına qədərdir. Və məğrib namazının vaxtı günəşin saraltısının göydən itməsi ilə bitir. Məğribin son vaxtı günəşin saraltısının, şəfəqlərinin saraltısının göydən itməsi ilə, üfüqdən itməsi ilə bitir, yəni tam qaranlıq çökəndə və həmin vaxtı, eyni vaxtı işa namazının başlanğıc vaxtıdır. Ona görə məğribin son vaxtı işanın başlanğıc vaxtı ilə eynidir. Lakin namazı son vaxtına saxlamaq olmaz. Doğru deyil, daha doğrusu. Namazın ən gözəl vaxtı ilk girdiyi vaxtı. Xüsusən Məğrib namazının vaxtı qısa olduğuna görə insan gərək məğrib namazını çalışsın ki
ilk vaxtında qılsın və səhabələrdən rəvayət olunur ki, biz məğrib namazını qılıb məsciddən çıxanda bizlərdən biri ox atdığı zaman oxunun gelib düşdüyü yeri görərdi. Yəni, hava hələ işıqlı ikən günəş batır, lakin hava işıqlıdır və ox atılıb gelib düşdüyü məsafə yerdə oxu görür. Yəni, ox da çox böyük bir şey deyil, nazik bir deyək ki, ağaçdan, çubuqdan ibarətdir və oxu gelib düşdüyü yerdə oxunu görür. Bu o deməkdir ki, sələflərimiz, səhabələr Peyğəmbər Səhəmin dövründə məğrib namazının ilk vaxtında qılardılar və havanın qaralmağını gözləməzdilər. Yalnız bir zərurət olarsa insan o halda gecikdirər müəyyən səbəblərdən, lakin normalda ilk vaxtında qılmaq lazımdır. Və bütün namazlarda eyni bu kimi, yalnız işə namazını insan tək isə məsələ gecikdirə bilər. Əgər cəmaat eyni vaxtda hamı gözləyirsə gecikdirmək olar, lakin məscidlərdə və insanların çox olduğu yerdə onu da vaxtında qılmaq lazımdır. Sualda soruşulur, yaşadığımız ərazidə küçə itləri çoxdur və bəzi qardaşlar onları daşla vururlar. Yəni, belə etmək olarmı? Səbəb isə itlərin yatmağa mani olması götürülür. Allah Rasulu, ona Allahın səlavatı və salamı olsun buyurur, öldürəndə gözəl öldürün, kəsəndə gözəl kəsin, sizlərdən bir bıçağını itləsin ki, heyvanı rahat etsin. Hətta insan öldürürsə, rahat öldürməlidir, kəsirsə, rahat kəsməlidir, heyvana zülm etmək, əziyyət etmək olmaz. Qovmaq olar, icazəlidir və qovmaq məqsədilə daş atmaq və s. olar ki, səndən uzaq getsin, lakin onları, məsələn, vurub zədələmək və sonra küçədə o cür qalsınlar, bu doğru deyil. Doğru olan yol ya bundan məşğul olan idarələrə xəbər verilsin, onlar götürüb aparırlar və yaxud da özünüzdən uzaq etmək, qovmaq və qovduğun zaman daş atmaq və s. də olar təbii ki, icazəlidir. Həmçinin sualda soruşulur, iqamə 2-2 demək olarmı? Sünnədə belə varid olunur? Bəli, iqaməni tək-tək demək olar, 2-2 də demək olar və bu barədə varid olmuş səhih hədislər var. Lakin məşhur olanı 1-1 deməkdir. Sual, qız ərə gedəndə öz familiyasını saxlamalıdır, yoxsa ərin familiyasını götürməlidirmi? Doğru olan odur ki, qız öz familiyasında qalmalı və ərin familiyasını götürməməlidir. Ümumiyyətlə, hər bir kəs öz soyuna, kökünə bağlanmalıdır və bizə də təbii ki, soy kökü bildirən familiyadır. Əgər yalnız məcbur olarsa insan və bəzi ölkələr deyildiyini görə bu məcburiyyətdir, yəni kişi qadının familiyasını daşımalıdır, o halda məsələyə baxmaq olar, lakin Allah həmd olsun bizdə bu iş yəni məcburiyyət yoxdur. İstəyən insan dəyişər, istəməyən dəyişməz. Sualda soruşulur, qadın heyzli ikən Quran ayələri və ya dua əzbərdən deyə bilərmi? Əlbəttə olar. Həm əzbərdən deyə bilər, həm kitabdan oxuya bilər. Heç bir problem yoxdur. Lakin daha gözəl olar ki, Quranı əlinə götürdüyü zaman Allahın kitabına hörmət əlaməti olaraq onu bir əlcəklə və yaxud da bir parça ilə götürsün. Bu ədəbdəndir. Lakin heç bir haramlıq yoxdur. Soruşulur, namaz qılmayana zındıq və ya mürtəd demək olarmı? Bu kəlmələr tətbiqat yerinə görə fərqlənir. Mürtəd kəlməsi İslamdan çıxan insan deyilir. Bir insan əgər namaz qılmamağı ilə İslamdan çıxıbsa, yəni İslamdan çıxıb, eyni vaxtda namaz da qılmır, təbii ki. Bu halda təbii ki, o mürtəddir. Lakin ola bilsin ki, insan namazı tərk etsin, lakin mürtəd olmasın. Yalnız asi olsun. Və həmçinin zındıq kəlməsi asi müsəlmana deyilə bilər və həmçinin kafirə deyilə bilər.
Ona göre kelime işlendiği yerine göre yani değerlendirilir. Bakmak lazım ki hansı manada harda değildiğini. Sualda soruşulur. Kafel veya metlak ile təmim etmek olar mı? Eğer üzerini toz basıbsa o halda olar. Çalışıp mümkün kadar qum, torpaq, daş, yer səthi üzerinde olan şeylerle təmim almaq lazımdır. Həmçinin sualda soruşulur. Bir insan hansı ki ibadetlerinde ona riya, təkəbbürlük və ucub, yəni özündən razılıq hissləri gəlir. Bu hisslərlə necə mübarizə aparmalıdır? Əgər insan bu nəfsi hisslərlə mübtəla olubsa, imtihana çəkilibsə, onun tövhid elminin möhkəmləndirilməsinə ehtiyacı var deməli. Yaxşı olar ki, tövhid kitabları oxusun, tövhid dərslərinə qulaq assın və insan necə təkəbbürlü ola bilər ki, özünün zəif olduğunu bildikdən sonra, özünün hər daima Allaha ehtiyacı olduğunu bildikdən sonra və bu sifətin Allah Subhanahu ve Taala'ya aid olduğunu bildikdən sonra təkəbbürlük yalnız düşmən qarşısına döyüş vaxtı izin verilən sifətdir insanlar üçün. Bundan başqa heç bir vaxtda təkəbbürlük sifəti bəyənilmir. Və həmçinin insan necə özündən rahat ola bilər ki, Allahın ona bəxş etdiyi nemətləri, hətta ibadətin də ona verilmiş, bəxş olunmuş bir nemət olduğunu bildikdən sonra, yəni Allahın mülkü ilə, Allahın verdiyi bir nemətlə insan necə təkəbbürlü edə bilər? Yaxud da insan özündən necə razı ola bilər ki, o sən deyil, onu Allah sənə verib və istəsə səndən alar. Və həmçinin insan düşünəndə ki, özü çox zəifdir. Ondan öncə çox-çox insanlar olub ki, həm elmdə, həm ibadətdə, bütün salih işlərdə ondan çox-çox öndə olublar. Yəni insan özündən razı olmaq üçün heç bir şansı yoxdur. Və insan özündən necə razı ola bilər ki, ibadətlərini Allah Tealanın buyurduğu şəkildə tam keyfiyyəti ilə yerinə yetirə bilmir, tam dəqiqliyinə edə bilmir. Və bəzən fikir dağınıqlığı və bəzən ibadətləri haqqınca yerinə yetirməmək, bəzən riya fikirləri və s. və s. onun ibadətinə xələl gətirir. İnsan bu ibadəti ilə, bu az ibadəti ilə, bu naqis ibadəti ilə necə özündən razı ola bilər ki? Və yenə ilk tövsiyəmə qayıdıram ki, daha çox tövhid kitabları oxumaq, daha çox dini elmlərə yiyələnmək və bunu mümkün qədər dini bilən insanlardan öyrənmək, elm əhlindən öyrənmək və bu üslubdan inşallah ki, dediyimiz qəlb xəstəliklərindən Allahın izni ilə uzaq ola bilər. Sualda soruşulur, əgər yoldaşımın bacı-qardaşları təkfirçidirsə, mən yoldaşıma onlarla görüşməyi, hətta telefonla belə danışmağı qadağan edə bilərəmmi? Birinci, qadağandan öncə başa salın. Başa salın ki, həqiqətən təkfir bidətlərin ən şiddətlisidir. Bidətlərin ən yolxucusudur. Və onun nə qədər təhlükəli olduğunu, nə qədər insanı haqqdan uzaqlaşdırdığını başa salın. Və bu halda təbii ki, Allahın izni ilə başa düşərsə, könüllü şəkildə onlardan uzaq gəzər, onlardan uzaq olar.
Və əgər xüsusən də həmin qohum-əqraba öz bidətlərini, öz batil etiqadlarını yayıb ona dəvət edirlərsə, bu halda daha da çəkinmək lazımdır. Əgər dəvət etmirlərsə, öz haramlarına, bidətlərinə dəvət etmirlərsə, o halda qohumluq əlaqəsini saxlamaq və siz onlara haqqa çağırın, haqqı başa salın, doğrunu öyrədin. Yox, əgər görürsə ki, onlar öz yolundan əl çəkən deyil, əksinə insanları dəvət edir, o halda, bəli, qadın hətta başa düşməzsə, onların fikrinə meyil edirsə, onlardan təsirlənirsə, xüsusən də o halda əlaqələr azalda bilərsiniz və yaxud da kəsə bilərsiniz. Və yaxud da o dərəcəyə sala bilərsiniz ki, artıq onlardan, məsələn, fitnə fəsad gəlmir. Özünüz yanında olmaqla aparıb gətirə bilərsiniz ki, onlara məcal verməyəsiniz ki, batildən danışsınlar. Həmçinin sualda nərd oynamaqla bağlı varid olmuş hədis barəsində soruşulur. Hədisdə Allah Rəsulu ona Allahın ən əfzəl salavatı və salamı olsun buyurur. Nərd oynamaq əlini donuzun qanına bulaşdırmaq kimidir. Və bilinir ki, donuzla məşğul olmaq, onu kəsmək, soymaq, ondan istifadə etmək, onun yəni bu əsnada insanın əli donuz qanına bulanır və bunların hamısı haram olduğuna görə donuz qanına əlin bulaşmağı haramdır. Və əlin donuz qanına bulaşması ümumən donuzun bütün işləri ilə məşğul olmağın hamısını özündə cəm edir. Bu kəlmə bütün donuzla bağlı haramların hamısını özündə cəm edir. Və Allah Rəsulu sallallahu aleyhi və aleyhi və səlləm nərdi də bu donuzda olan haramlığa bənzədib. Yəni necə ki donuz haramdır, eyni kimi də nərd oynamaq da haramdır. Və donuzun haramlığı Quranda açıq aydın ayələrdə keçməkdədir. Sualda soruşulur, hər hansı bir kolleksiya yığmaq israf hökmünə girirmi? Məsələn, maşın, saat, geyim və s. Əlbəttə, insan bütün işlərində axirəti düşünməli, Allahın razılığını düşünməlidir. Əgər həmin etdiyi əməldə Allah razılığı yoxdursa, o zaman ondan uzaq durmalıdır. Və dediyiniz bu kolleksiya toplamaq işində nəinki Allahı razı salacaq, əksinə Allahı qəzəbləndirəcək bir çox işlər var. Necə ki, Allah Subhanahu Taala Quranda buyurur, yeyin, için, lakin israf etməyin. Həmçinin Allah israf edənləri sevməz. Bu mövzuda hədislər də çoxdur. Və insan bu dünyadan ehtiyacı qədər istifadə etməli, lakin ona bağlanmamalıdır. Lakin dünyaya bağlanmamalıdır. Dediyiniz kimi, kolleksiya toplamaqda həm pul israfı, var dövlət israfı, həm vaxtın israfı və həmçinin dünyaya bağlılıq var. İnsanın saata ehtiyacı ola bilər, saata baxmaq üçün. Yəminiyə ehtiyacı ola bilər, hər hansı bir yerdən digər yerə məsafəni qət etmək və yaxud da yük daşımaq və s. üçün. Lakin onun eyni minikdən və yaxud da çeşit-çeşit miniklərdən onlarla olması və yaxud da saatlardan və yaxud da qimlərdən insan buna ehtiyacı yoxdur. İnsan gərək bu dünyadan lazımı qədər götürsün və bilsin ki, bu dünya ahirətin tarlasıdır. Nə əksə onu biçəcək. Bu dünya axirətə hazırlaşmaq üçün yoldur, vasitədir. Bu mal mülkdən axirətə hazırlaşmaq üçün istifadə etsin və lazımınca götürsün, qədərincə götürsün.
ve israf ederse buna göre de tabii ki sorumsal olacak.